Qardaş Azərbaycanla birlikdə 30 illik fəlakəti sona çatdıran qələbənin sevincini yaşadıq. Xəbər Qlobalın məlumatına görə, bu barədə Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan AKP-nin Afyon, Karahisar, Kütahya, Batman və Sirt vilayət təşkilatlarının konqresində bildirib Dövlət başçısı çıxışı zamanı demokratiya və inkişaf üçün aparılan mübarizənin qarşısını ala bilməyəcəyini görənlərin son 7 ildə onlara qarşı əllərindəki bütün kartları açdıqlarını deyib. Bizi Suriya şəhidlərimiz bu boyunca terror dəhliizi ilə əhatə etməyə çalışdılar. Əməliyyatlarımızla bu qanlı zənciri qırdıq. Liviyada başqa bir oyuna girdilər. Orada da həvəslərini qursaqlarında qoyduq. Ermənistanı təhrif edərək Qafqazda başqa bir şey etməyə çalışdılar. Qələbə sevincini qardaşlarımızla birlikdə yaşadıq. Millətimizə söyləyəcək heç bir sözü olmayanları bir araya gətirərək siyasət mühəndisliyinə girişi bilər. Bunda da uğursuzluğa düçar olacaqlar, deyə o bildirib. Türkiyənin dövlət başçısı əsas hədəfin dostlar və müttəfiqlərlə daha güclü əməkdaşlıq qurmaq istəyi olduğunu vurğulayıb